Efrə gedir, qoy geçsin, açıq deyirəm. Bu bizikdə bu dəfə yazılmayan və yazılan qanunlar qarşı-qarşıya gələcək. 100 manat pul verilib. Niyə danırsınız? Siz özünüz ali savadlı müəlliməsiniz. Siz nətər anasınız? Öz oğlunuzun öhdəsinə gəlmisiniz. Kim haqlıdır? Saxta danışıqlarla adaləti gizləyiblər. Üstünlük nədədir? Verilən sözdə, yoxsa atılan imzada? Əslində, hər şey halallıqla olmalıdır da. Bəli. Amma halallıqdan başqa bir şey də var ki, sənət sənətdir.